Değerli izleyiciler, Xırdalan'da Heydərliyə Parkı'nın karşısında Abşeron City yaşayış kompleksindən sizlərə mənzil təqdim edirəm. Bura mənzilin giriş hissəsi. Girişdən solda belə bir böyük sanitar qovşaq yerləşir, görürsünüz. Mənzildə cüzi tamamlanma işləri, təmir işləri gedir, tamamlanıb təhvil veriləcək. Bura yataq otağı, divar içi böyük dolabı mövcuddur. Qismən əşyalı satışa təqdim olunur. Sənədi kupça olacaq. Yaxın günlərdə kupça əldə olacaq. Sifariş olunub bir təxmini 10 gün müddətinə. 59 kvadrat sahəyə malikdir. Burada kiçik bir mətbəxi ayrıca. Qiymət 115 min manata təklif olunur. Çox mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Buyurun, şərhlərinizi gözləyirəm. Diqqətiniz üçün təşəkkür edirəm. Kanala abunə olmağı unutmayın.